Xatırladım ki, əziz izləyicilər, Sədrət Sənət Məkəsində, Şirniyyat Bazarında vizit kartı yoxdur mağazanın, bəs optimalla üzbəyüz var, optimalla. Və sıra 113. İstili istəmlərdir burada, yəni evi istəməkdən ötürü istili istəmlərdir. Bunu da böyle adi qazı qoşursan. Bu 40 manatdır. Bu 30-adır. Bunlar da 30-adır ikisi. Bəs bunlar balacalar? 15 manatdır bunlardır. Bəs bunlar neçədir? 30. Bəs bu sarı? 25 manatdır sarıdır. Bu yandakılar bəs? 25 manatdır. Xatırladım ki, Sədrət Sənət Mərkəzi sıra 2 optimalla üzbəüz mağazdayıq. Bu mağazanın vizit kartı yoxdur, tez açılıb, yəni xeyir olsun. Bu neçədir qarşı? 30 manata bunlardır. Bunlar, bəs bu iki dənə? Hə, bunlar da 30 manatadır. Bu da deyəsən 25-dir. Hə, 90-a buna deyə açırdı, 90-a. 110 manatda budur. Qara. Bəs bu neçədir qaş? 65. Hə, 65 manatda budur. Bəs bu? 55 manat. İran istehsalıdır bunlar. Hə, Türk istehsalıdır sizə. İstimə sistemlər də qızdırıcı sistem. Bəs bu qaş? 85 manat. Bəs bu balacalar yerdəkilər? 25 manat. 25 manat, 20 manat qırmızı. 30 manat. Və bunlar, bunlar da 30-a. Hə, bu da 40 manat, sistemdə 40 manat. Qazla işləyən sistem. Bəs bu aradakı 30 manat. 20 manatdan başlayır. 20 manatdan başlayır. 20, 25, 30 manatdır bunlar. Bunlar da bu vitrin formasında düzdür. Bəs bu neçədir qaş? 90 manatdır bu. 55 manat. 55 manatdır. Yəni kvadratı çox da bu. İstili istəmir çox. 55 manat. Arxadakılar? 55 manat. Belə ayaqlı formadadır. Bu aşağısı da bu. Bu ayaqlı formadadır. Hündürlüyü də nə qədər istəsən nizamlıysan. Hündürlüyü bax burdan bu nizamlıysan. Əlli manat, 65 manat, yox. Hə, 40 manat bu. Hə, 40 manat budur. 40 manat odur, 50 manat budur, 65 manat odur. Və arxadakılar? 55 manat. 55 manat.